Avropa və Birləşmiş Krallıqda AstraZeneca COVID-19 peyvandi vurduran şəxslərdə az miqdarda nadir görülən Tromboembolik fəsaddlara cavab olaraq Üstün Peyvənd Təhlükəsizliyi üzrə Qlobal Məsləhət Komitəsi, Avropa Dərman Agentliyi və Birləşmiş Krallığın Tənzimləyici Qurumu qaydalan halların bu peyvəndilə əlaqəsinin olub olmadığını müəyyən etmək üçün mövcud bütün məlumatları nəzərdən keçirir. Üstün Azərbaycan nümayəndəliyindən isə yola bildirilib ki, aprelin 7-də 2021-ci ildə Suzgedan qurumlar müvafiq bəyanat veriblər. Onlar AstraZeneca peyvəndinin faydalarının çox nadir qaydalanan potensial risklərini üstələdiyinə qənaətə gəliblər. Üst ölkələrə milyonlarla insanın həyatını xilas edən və ağır xəstəliyin qarşısını alan AstraZeneca peyvəndi ilə vaksinasiya olunmağa davam etmək tövsiyə edilir. Bu günə qədər 190 milyon dozadan çox AstraZeneca peyvəndi tətbiq edilib. Üst potensial olaraq peyvəndən səbəb olduğu və əlavə araşdırma tələb edən hadisələr barədə məlumatları aşkar etməyib və riskləri idarə etmək üçün yerli qurumlar və peyvənd istehsalçıları ilə sıx əməkdaşlıq edir.